dövrlərdən bugünə qədər azərbaycanlılar dünya elminə böyük töhfələr verib. Məhz bu səbəbdəndir ki, elmin inkişafı hər zaman dövlət siyasətinin əsas istiqamətlərindən biri olub. Ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu bu siyasət bu gün də davam etdirilir. Alimlərin elmin nailiyyətləri dövlət səviyyəsində dəyərləndirilir, gənc yazarlar tərəfindən qələmə alınır, media tərəfindən işıqlandırılır. Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə və Sosiologiya İnstitutunun şöbə müdiri, siyasi elmlər üzrə fəlsəfə doktoru Günel Məlihi də belə gənclərdən biridir. O, elm tarixini araşdıraraq Azərbaycan Milli Elmlər Akademiyasının şərəfli Tarix Yolu adlı kitabında cəmləşdirib. Bu kitabda elmin təşəkkül tarixi, bilik uğrunda mücadilə, Azərbaycan Xalq Cümhuriyyəti dövründə maarif sisteminin formalaşması, dövlət universitetinin təsis edilməsi, SSRİ Elmlər Akademiyasının Zaqafqaziya filialının təşkil edilməsi, SSRİ Elmlər Akademiyasının Azərbaycan filialının təşkil edilməsi haqqında geniş məlumat vermişəm. Və kitabda Azərbaycan Milli Elmlər Akademiyasının prezidentlərinin həyat və yaradıcılığı haqqında, dahi lider Ulu Öndərin rəhbərliyinin hər iki tarixi mərhələsində Azərbaycan Milli Elmlər Akademiyasının inkişafı mühüm istiqamətlərini araşdırmışam. Və Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin apardığı geniş miqyaslı islahatlar, İnkişaf strategiyası, Azərbaycan Milli Elmlər Akademiyasına diqqət və qayğısı geniş şəkildə əks olunur. Və kitabda birinci paraqraf əsasən Azərbaycanda elmin inkişaf tarixi adlanır ki, Azərbaycan insanın bəşəriyyətin beşiyi olan nadir ölkələrdən biridir və Azərbaycanda elmin inkişafı dövlət siyasətinin əsas istiqamətlərindən birini təşkil edir. Mən də elmin tarixini dərin araşdırmaqla gələcək nəsillərə töhfə olaraq bu kitabı qətiyyətlə yazmağı özümə borc bildim. Xatırladaq ki, kitabın baş elmi məsləhətçisi Amiyanın prezidenti akademik Ramiz Mehdiyev, elmi redaktoru Amiyanın vitse prezidenti akademik İsa Habib Bəyli, rəyçiləri Fəlsəfə və Sosiologiya İnstitutunun direktoru professor İlham Məmmədzadə və fəlsəfə elmləri doktoru İzzət Rüstəmovdur. Aynurə Hilalqızı, Ziya Xuduyev, Elm TV.